Salam dəyərli izləyicilər, əziz dostlar. Binə qəsəbəsi Rahat Marketdən üzbəyiş küçədə qapıya qədər asfalt. Qiymət nə? 3 otaqlıdır, tam hazır evdə. 52 cəmin manat. Şinovan esti, qaz, işıq hamısı da var. Həyətə maşın daxil olmağa darvaza qoyulmayıb, amma həyəti var. Yəni oturmağa həyəti var. Qəşəng bahalı qabançıqlarla ev yığılıb. Daxil olan kimi bu birinci mətbəxtdir. Bu mətbəx, mətbəx mebeli qoyulub, qazı qoyulub, moykası qoyulub, aspiratorlar kimi qoyulub. Burada da yerləşir onun xaladeni. Burada bir otağımız, üstünə kimi var. Digər bir otağımız, ev yeni remontdan çıxıb. Burada yerləşir evimizin sanitarla sanuzeli. Yuxarı hissəsi padvisno ilə yığılıb, aksesuarlar da hamısı qoyulub. Burası evimizin gözü olan qonaq otağı. Bəh-bəh, lüstrdən bilir. Qiymət 52 cəmin manat. 52 cəmin manat. Reallığı olsa, qəşən bir endirim var. Mərkəzi yoldan arası bir 250-300 metr.